Azərtar səssizliyini pozdu. Bu cür də qiymətləndirməli idi. Təbii ki, diqqətlə qulaq asanlar bu cür də qiymətləndirməli idi. Təşəkkürlər. Unikalor xəbər verir ki, bu sözləri aparıcı Lalə Azərtaş bir izləyicisinin dəstək mesajı ilə bağlı deyib. Həmin mesajda bu işdə bir təsir olduğu, aparıcının hər zaman xalqın sözlərini çatdırdığı kimi cümlələr qeyd olunub. Xatırladaq ki, Lalə Azərtaşın Azərbaycanda qazın qiymətinin artırılması ilə bağlı efirdə səsləndirdiyi fikirlər vətəndaşlar tərəfindən bir mənalı qarşılanmayıb. Deyirəm ki, artıra-artıra gedirik. İndi də qazın qiymətini artırdıq. Tarif şurası bir araya toplandı. Sonra topladı, böldü, çıxdı. Nəticə, qazın qiyməti qaza gəldi. Bugündən narahat olmayın, çünki bu qərar sabahdan qüvvəyə minəcək. Bu qaz sadəcə bir azca cibinizi yandıracaq. Axı, niyə də deməyin, çünki günahkar və suçlu bəllidir, məlumdur. Bu, koronadır. Koronavirus pandemiyasının yaratdığı iqtisadi məhdudlaşmalar, habelə bu dünya ölkələrindəki ayrı-ayrı istehlak məhsullarının istehsal həcmlərinin aşağı düşməsi dünya iqtisadiyyatına və təbii ki, beynəlxalq bazarlara öz təsirini göstərdi. Son bir ildə dünya bazarlarında bütün əsas ərzaq məhsulları üzrə qiymətlər davamlı şəkildə artdı. İndi soruşuram, qazın qiyməti niyə artmasın? Qoyun artsın. Hələ qazın gecə və gündüz tarifi də müəyyən edilsin. Yaydır, qaz mürəbbə bişirməyə ən çox gedir. Gecə edərsiniz bütün bunları ki, ağzınız kimi cibiniz də dada gəlsin. Yeri gəlmişkən, bugündən etibarən qeyri-əhali qrupu üzrə bəzi sahələrdə elektrik enerjisi tarifləri də dəyişib. İşıq üzrə gecə və gündüz tarifləri müəyyən edilib. Sizi görüm, gecə də olsa, gündüz də olsa işıqlığa çıxasınız. Qiymət artımının tərəfdarı deyiləm, amma israfa da qətiyyən qarşıyam. Bundan sonra su, qaz və işığa qənaət etməklə cibimizi israfdan qoruyacağıq. Hamısı sabahdan, yəni iyulun 1-i hamının toya hazırlaşdığı bir vaxtda. Ermənistan son parlament seçkilərindən sonra Azərbaycanla bağlanacaq sülh sazişi məsələsinə aydınlıq gətirməyə başlayıb. Unikalor xəbər verir ki, seçkilərin qalibi olmuş Mənim Addımım fraksiyasının üzvü, deputat, habelə başnazir Nikol Paşinyanın ən etibarlı adamlarından biri olan Rubin Rubinyan ölkəsinin sazişlə bağlı fikirlərini açıqlayıb. O deyib ki, İrəvan Azərbaycanın istədiyi və təzyiqi ilə bağlı hər hansı sülh sazişinə imza atmayacaq. Rubinyan qeyd edib ki, Ermənistan böyük məmnuniyyətlə Azərbaycanla sülh sazişi imzalamağa hazırdır. Lakin bunun üçün şərtləri var. Əsas şərt odur ki, rəsmi Bakı Qarabağ xalqının iradəsinə uyğun şəkildə Qarabağın statusunu tanımalıdır. İmzalayacağımız sazişin ssenarisi belədir ki, yalnız bundan sonra Azərbaycan ərazi bütövlüyü tanınacaq. Onun sözlərinə görə, ötən il baş vermiş müharibədən sonra regionda yeni reallıq yaranıb. Bu reallıq Azərbaycanın yenidən aqressiya əl atmasına imkan vermir. Bir başqa faktor isə odur ki, Qarabağda artıq rus sülh məramları var. Həmçinin Qarabağın status məsələsinin açıq qalmasına dair beynəlxalq konsensus mövcuddur. Azərbaycan hər nə qədər münaqişə bitib desə də problem həllini tapmayıb. Bunu Rusiyada ATƏT-in Minsk qrupunun üzvləri də qəbul edirlər.